Azərbaycanın Xəzər dənizindəki ərazi sularında Beynəlxalq Ordu Oyunları 2020 yarışları çərçivəsində keçiriləcək dəniz kuboku müsabiqəsində iştirak etmək üçün Rusiya Hərbi Dəniz Donanmasının Xəzər Flotilasiyasının Mahaskala və Astırxan Kiçik Artilleriya gəmiləri CB-738 xilasedici yedək gəmisi avqustun 17-sində Bakıya gəlib. Müdafiə Nazirliyindən APA-ya verilən məlumata görə Azərbaycan Hərbi Dəniz Qüvvələrinin komandanı Kontradmiral Subhan Bəkirov Rusiyanın Xəzər Flotilasiyasının nümayəndəsi 1-ci dərəcəli kapitan Sergey Yekimov rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşüb. Tərəflər Beynəlxalq Ordu Oyunları 2020 yarışları çərçivəsində keçiriləcək Dəniz Kuboku müsabiqəsində təşkilinə dair fikir mübadiləsi aparıblar.